Salam əleykum dəyərli izləyicilər. Bu gün sizə Balakən şəhərinin Səməd Vurğun küçəsində gözəl bir torpaq sahəsinin videosunu göstərmək istəyirəm. Torpaq sahəsi həyətyanıdır. Həyətyanının təqdimatını edirik. Gördüyünüz bu torpaq sahəsi 5 sotdan ibarətdir. Gördüyünüz belə bir torpaq sahəsi satışa çıxarılıb. İrəliləyən dəqiqələrdə mən sizə yoldan görünüşünü də göstərəcəyəm. Belə bir yer satılır. Gördüyünüz bu küçə həmən haqqında danışdığım torpağın yerləşdiyi küçədir. Səməd Vurğun küçəsi. Küçə irəliyə getdikcə bazarın olduğu küçəyə gedib çıxır. Və digər tərəfi Hənifə yoluna çıxır. Dəyərli izləyicilər, belə bir yerdə birbaşa yolun kənarında həyətyanı torpaq sahəsi satışa çıxarılıb. Gördüyünüz bu torpaq sahəsidir. Belə bir torpaq sahəsi satışa çıxarılıb. Belə bir yolun kənarında birbaşa belə yerdə həyətyanı torpaq sahəsi istəyən hər kəs bizimlə əlaqə saxlayıb ətraflı məlumat əldə edə bilər. Dinlədiyinizə görə sağ olun. Videoları bəyənib kanalımıza abunə olmağı unutmayın.